Ərkə hesabım da sabah Abdullah bu gün ilə qəsildən. Bu da başında gördüyü kimi bir də NFT-ni tatmin edəcəm. Bu da bu proyekt nədir, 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 hamısı haqqında məlumat edəcəm. Videoyu izləyək kanalıma abunə olmaq, videonu bəyənmək və daha çox bildirilmək, gəlməsini yorum atıraq, bunu mənə bilmək, yadda çatmayın. Əgər bunların hamısı ilə geçək video. Gördüyünüz kimi saytımızın ana planı bu şəhət daha qarşı bir sayfasıdır. Burada tokenimizin belə bir logosu görə bilərsiniz. Yaxın gələcəkdə MIDA tokenlarla bir öz tokenlərini çıxacaqlar dostlar. Bu token BSC Smart Chain altında çıxacaq və bu tokeni almaq istəyirsinizsə PoolPunk hesabından istifadə edə biləcəksiniz. Gələcək hədəflər çox böyük dostlar. Gələcək Binance ilə istərləmək, NFT platformalarında ən üst səviyyələri yeniləmək və Metaverse-ə uyğunlaşmaq və s. bunların planlarıdır. Təbii ki, bunların haqqında məlumat verəcəm videonun irəliləyən dəqiqələrində. Siz isə videonu keçmədən hamısını tamamilə izləyin. Gördüyünüz kimi dostlar, aşağı indikdə burada bizə Metaverse-yə uyğunlaşmaq qədər məlumat verir dostlar. Burada NFT işçilərinin işlədiyi bir şəkildə dostlar NFT kartlar düzəldəcək və bu kartlar nə zaman tam çatdıqda artıq NFT oyunlarını çıxartmağa qərar verəcək, yəni NFT kolleksiyalarını. Bu NFT kolleksiya çıxdıqdan sonra Metaverse oyunu çıxacaq və bu NFT kolleksiyalarını Metaverse-də istifadə olunacaq. İstifadə etdiyiniz karakterlər vasitəsilə Metaverse-dən pul qazana biləcəksiniz və bu da dostlar sabit qazanda dönüşəcək və yaxud da dostlar indi ala biləcəyiniz NFT-ləri təbii ki Metaverse oyunu çıxdıqdan sonra NFT-lərin qiymətləri onun oranında qalxacaq dostlar və qalxdıqdan sonra sata biləcəksiniz. Həm token aldığınız token miqdarından da qalxmış olacaq dostlar. Burada bunların prosesdən nədir? Deflation var dostlar. Həm deflation-dən dostlar bunların özünün 3D sənətçiləri var ki, xüsusi 3D scanning-də ən yaradıcı NFT-ləri düzəldilər. Bu NFT texnologiyasında bir ilkdir dostlar. Daha sonra creation var dostlar. Eyni, yəni bir-birinə əkiz iki xüsusi müxtəlif üzün düzəldilməsi dostlar. Buna obition deyirlər. Ümumiyyətlə obition və creation çox vacib işlərdən biridir. Yəni hələ mələm işçilər onu bacara bilmir. Əgər bu proyekti bacarsa həqiqətən bu proyektə hal olsun. Smart kontraktları onaylanıb dostlar. MIDA dollar smart kontrakt adında çıxacaq dostlar və NFT platforması daha sonra token çıxacaq. Daha sonra da creation çıxacaq. Yəni ona da burada da qərar vermə mexanizmi olacaq dostlar. Yəni alsa trade edir, pul qazana biləcəksiniz. Burada nəyə əsaslanacaq dostlar? Collection, event, experience və s. varsa. Bunlar bunların gələcəkdə hədəfləri dostlar. Gələcəkdə networkə uyğunlaşmaq necə olacaq və s. digər kolleksiyalar necə satışa çıxacaq, necə bacaracaqlar bunlar haqqında məlumat verə bilər. Maraqlansınızsa girib hamısını bir-birinə izləyə bilərsiniz. Mouse da belə idi. Burada bunların nələri dostlar? Hər şey isə tam olaraq güvənilir dostlar. Sizin heç bir məlumatınız heç bir şəkildə digər insanlara ötürülə bilməz. Yəni bir insanda satrasında qalır. Bu heç saytın sahibləri belə sizin məlumatlarınızı bilmirsə, bunlar xüsusi özlərinə, yəni xüsusi bir mükafat alıblar dostlar. Yəni belə tətifnamə deyək, belə bir tətifnamə və bu da burada daha sonra isə çox tez transaksiya olacaq dostlar. Yaxın gələcəkdə öz blokçeyni çıxardıqda bunların blokçeyni ən sürətli blokçeynlərindən biri olacaq. 1 saniyədə 12 milyona yaxın işləmə eləmək şansı kimi bir fikirləri var dostlar. Burada razılaşma haqqında məlumat verir. Missiyasında belə bir razılaşma olub dostlar. Gördüyünüz kimi bu razılaşmanı oxuya bilərsiniz. Aşağı indi bunların gələcəkdəki royalty map-lərini görə bilərik, problemlər və s. həlləri. Bunlar problemlər nədir dostlar? Bunlarda məlumat elə bu həllər nədir, problemlər nədir, həllər nədir. Yəni 2 trilyon kripto marketi var və bunların bunları düzgün dəyərləndirmir dostlar. Bunlar onu düzgün dəyərləndirəcək NFT sayəsində. Burada partnershiplər haqqında məlumat var. Muje, Founders, Moralekinka, Chainlab və s. dostlar. Bunların qlobal partnerləridir. Buradan white paper-ləri görə bilərik. Discover Update-də bunların white paper-ini yeni səhifədə oxuya bilərik. Hələ keçidim dostlar, bunların sosial media hesablarını incələdim. Bizim kimi bizə maraqlı Telegram və Twitter adresləri dostlar. Daxil olan mülkədə Twitter adreslərinə follow us deyib. Bir dəqiqə mən hara girdim. Buradan X eləyək dostlar. Aha. Burada gördüyünüz kimi Twitter adresləri burada dostlar mən səhv edirmişəm və Telegram adresləri. İki hesabı incələdik dostlar. Twitter hesabları daxilə qarşımaq dostlar gördüyünüz kimi 493 nəfər aktiv follower var. Follow atıram dostlar. Daha sonra daxil olan Telegram hesablarına. Buradan əslində son postlarına məsələ baxa bilərdiniz. Belə bir post var. Chainlab-la biznes blockchain ovun eləyirlər. Biznes əməkdaşlıq dostlar. Bu da gəlir öz bu blockchain ilə yaratmaq üçün təkan verirlər. Dostlar. İndidən işlərə başlayıblar. Burada belə bir postlar var. MIDA haqqında məlumat verir. Decision olmuş. Burada bunun haqqında digər məlumatlar verir. NFT sahəsində olduqlarını və s. Artıq buradan çıxa bilərəm. Bunların Telegram hesablarına daxil olan. Telegram hesablarında join group dedikdən sonra dostlar gördüyünüz kimi anında sualların vəsaitə yazə bilərəm. Burada adminlər çox aktivdir dostlar. Hər hansı bir sualıma anında cavab verəcəklər. White paper linklərini vəsaitə göndərirlər. Burada gördüyünüz kimi kimlər qatılacaq vəsaitə onlar haqqında məlumat veriblər. Ümumiyyətlə belə çox geniş dəstələri var dostlar. Burada digər insanlar da aktiv olub incələ bilərsiniz. Lucas Vex bunların CEO-sudur dostlar. Gördüyünüz kimi üzün gizlətməkdən çəkinmir dostlar. Yəni tam olaraq açıq, aydın, gözəl bir proyektdir dostlar. Burada da çıxa bilərəm dostlar. Digər adminlər də vəsaitə incələ bilərsiniz. Burada preselen
ilə bizə xəbərdarlığını edirlər. Form simsel bir cəzdir. Bunların prosesinə qatıla bilər. Toplamda 250 dollarlıq 3 nəfər yer olacaq. Daxil olan burada dostlar, dostlar bunu yapışırsan, sonra ilə daxil olmağa basıram. Gözlərim mənim qarşımatçısı Mid-Sill ilə White Link listi var. Burada məsələn hansı e-post ilə daxil olacaqsa onu yazırsınız. Məsələn mən bu e-post ilə daxil olmaq istəyirəm dostlar. Bu e-post ilə yazdıqdan sonra sonrakı nə deyirəm və gördüyünüz kimi mənim adımı deyir. Adımı yazıram dostlar. Məsələn öz adımı. Daha sonra Telegram username-imdir. At Abdullah 3LS öz Telegram username-imi yazıram. Daha sonra email adresimi bir daha yazıram dostlar. Bayaq ki yazdığım email adresimi. Və burada nə qədər midə ala biləcəyimi soruşdu. 150 karası, 10-50 karası və 100 karası. Hər hər öz biznesində çözsün. Məsələn mən 50-100 kara bilədim. Matematik adresini deyirsən. Metamask adresimi götürürəm. Buradan gəlirəm, daxil olum gözün qarşımatçısına. Öz Metamask hesabıma daxil olum mən indi. Və buradan götürəcəm dostlar adresimi mən. Yəni eyni adresdə hamısını deyildim. Mən buradan öz adresimi götürürəm. Dostlar. Götürdükdən sonra bura gətirib yapışdırıram və mən deyək ki, biz blockchain investorları axtarırıq, bizim necə bu tapa bilərsiniz, ha, investor ola bilərsiniz, bizə dəstək edə bilərsiniz dostlar. Burada özünüz haqqında məlumat verə bilərsiniz, bunların market komandası və s. var. Ha, necə tapdınız, nə, yəni mən yazsam, məsələn, mən yazıb bilərəm ki, gördüyünüz kimi, mən qısa bir şəkildə yazdım, mən sizin proyekti çox bəyəndim, mən NFT platformalarına marağım böyükdür dostlar və whitelist almağım da zəifdir. Burada hər xüsusi bir notunuz varsa onu yaza bilərsiniz. Məsələn, mən yazdım ki, please give me Vali whitelist, I need. İndi gördüyünüz kimi bunu yazıb göndərdikdən sonra dostlar göndərə tıklayıram. Yəni mənim whitelist verin, mənim buna ehtiyacım var dedim və göndərdim dostlar. Gördüyünüz kimi artıq mən Citizen edilən whitelistə yatqaşmaq üçün tam olaraq öz təklifləri məsələ göndərdim. Əgər adminlər seçib bəyənsələr mənə geri dönüş edəcəklər. Burdan da çıxa bilərəm dostlar. Məncə elə bir şey qalmadı. Hər şey haqqında məlumat edim. Bu günü bu qədər. Kanalıma abunə olmaq, videonu bəyənməyi və daha çox təqdim yormadıq bunu mənim yaddan çıxartmayın. Gələcək videoda görüşəndə sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Görüşək. Sağ olun, salamat qalın.